Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Yenicə toyları olan rapper Qurt və həyat yoldaşı Leyla öz sosial media hesabında yeni foto görüntülərini paylaşıblar. Sevilən cütlüyümüzün səmimi, sevgi dolu foto görüntüsünü sizlərə təqdim edirik. Buyurun, xoş izləmələr, videolarımızı bəyənməyi, kanalımıza abunə olub dəstək olmağı unutmayın. Hələlik bizdən bu qədər. Sağ olun, salamat qalın.